Bu gün saat 10-cu addələrində Xırdalan şəhəri 26-cı məhəllə, ev 6, mənzil 4-də 5 qadın meytə hazır edilib. Baş prokurorluqdan Qafqaz İnfo-ya verilən məlumata görə, ilkin araşdırmalarla müəyyən edilib ki, qeyd edilən ünvanda kirayədə yaşayan Gəncə şəhəri sakini 1992-ci il təvəllüdlü Abbasov Mələk Mübariz qızı, Balakən rayon sakinləri 1974-cü il təvəllüdlü Musayevə Mübar Fazil qızı, 2000-ci il təvəllüdlü Xanlayeva Turanə Vahid qızı 1999-cu il təvəllüdlü Xanlayeva Lamia Vahid qızı, 1993-cü il təvəllüdlü Musazadə Aitən Elçin qızı martın 14-dən 15-inə keçən gecə ilkin ehtimallara görə dəm qazından zəhərlənərək öləblər. Faqtə görə rayon prokurorluğunda cinayət məcəlləsinin 314.2-ci, səhlənkarlıq, ehtiyatsızlıqdan zərər çəkmiş şəxsin ölümünə səbəb olduqda maddəsi ilə cinayət işi başlanılıb. İş üzrə müvafiq ekspertizalar, o cümlədən məhkəmə tibbi və məhkəmə texniki təhlükatlıq ekspertizaları təyin olunub. Dəhşətli hadisənin səbəbləri barədə isə yeni versiyalar ortaya çıxıb. Məlumata görə həmin mənzildə qızların sayının 5 yox, 7 olduğu bildirilir. Onlardan ikisi qonaq gəlibmiş. Hadisə də məs qonaqların gəlişindən sonra baş verib. Qonşular isə bildirirlər ki, fəzadən sonra JEC əməkdaşları fəcəanın baş verdiyi otağın qaz təchizatını yoxlayıblar. Heç bir qaz sızıntısı və ya dəmqazının yaranmasına gətirən hal aşkar edilməyib. JEC-in mühəndisi İmanverdiy Sadıqov bildirib ki, qızların dəmqazından yox, qida zəhərlənməsindən öldükləri ehtimalı daha böyükdür.